Salam əziz tamaşaçılar. Uzun müddət idi ki, kanalın əsas ideya xəttindən kənarlaşmışdım. Ordu mövzusu mənim üçün doğma mövzudur. Keçən ilin iyul ayından sonra mütəmadi olaraq ordu mövzusuna dair videolar hazırlamışam. Digər məsələlərə demək olar ki, vaxt ayırmamışam. Boş vaxtlarda xırda para işlər görsəm də əsas diqqətimi Tovuzda, daha sonra isə Qarabağda baş verən hadisələrə yönəltmişəm. Sual verirsiniz ki, bəs gördüyün işlər hansılardır? Gördüyüm yeni işlər belə götürəndə azdır. Son vaxtlar yalnız səbət toxumaq üçün cürbəcür materialları yoxlamağa sərf etmişəm vaxt olanda. Bu şəkildə gördüyünüz ruslar upakovaçna lenta deyirlər. Bağlama şəridididir. Çox yaxşı materialdır. Dükanlar bağlı idi və məndə olan köhnə vaxtlardan saxladığım karton qutunun kənarını bərkitmək üçün istifadə olunan lentdən təxminən bərabər ölçülü hissələr kəsərək bu toxunuş qaydasını öyrənməyə çalışmışam. Sadə toxunuşdur. Balaca uşaq da olsa toxuya bilər bu şəkildə. Çətin heç nə yoxdur. Əlimi öyrəşdirməyə çalışıram. Materialın xüsusiyyətlərini öyrənirəm. Çalışıram ki, bu cür aralar olmasın. Sıxlaşdırmağın yollarını fikirləşirəm. Bir sözlə, gördüyüm iş yalnız budur. Boş vaxtlarda yalnız ailənin qayğıları ilə məşğul olmuşam. Həyət bacada biraz iş görmüşəm. Belə təzə yenilik yoxdur. Çoxlu planlarım var idi. Bu pandemiya ilə bağlı olan vəziyyət bütün planlar alt üst etdi. Hamısını təxirə salmalı oldum. Səfərləri də, çəkilişləri də. Video kamera almaq istəyirdim. O da təxirə düşdü. Yəni, təkcə mənimlə bağlı deyil bu vəziyyət. Ölkə vətəndaşlarının hamısına toxunub bu məsələ mənfi tərəfdən. İnsanlar işsiz qalıb, pulsuz qalıb, vəziyyət ürək açan deyil. Ümid varam ki, bu pandemiya vaxtını, dövrünü adlayandan sonra əvvəlki həyat tərzimizə qayıdacağıq, işləyəcək, gəlirimiz olacaq. Ailəmizin dolanışığı üçün lazım olan gərəkli miqdarda pul vəsaitini alın təri ilə, halallıqla qazana biləcək. Allah hamımıza kömək olsun. Maraqlı nəsə iş görsəm, mütləq və mütləq şəkildə video hazırlayıb. Sizinlə paylaşacağım bu qədər. Sağ olun, sağlıqla qalın. Sizə də işlərinizdə uğurlar.